Deməli təsəvvürlə kəlim, bax bura va bir dənə. Manchester United Bournemouth oyununda. Buranı görmürsən sən? Al, bax bura açırım. Bu komanda nə günlərə qaldı derəm. Nə günlərə qaldı? Augsburg məni çox əsəbləşdirdi. Oyundan qabaq gördün də 20 dəqiqə də oyunu izlədik, 20 dəqiqə gezirdik yayma. Deməli təsəvvür elə ki bu komandanın Ya bu qumardelsə başqa nədir, mən bilmirəm. Miryə də yazmışam, fan klubun uşaqları ilə izdir. A 4-cücünü buraxdı, United. Ay ilahi, bu komanda deyirəm də, vaxtıyla Paul Skolzun, nə bilim, e, Rayn Gixin formasını geyindiyi uşaq e, klub gör nə günlərə qalıb. Sadəcə rəzalətdir, bunun başqadır yoxdur. Künc zərbələri də 14. Əyəladır, vallahi əyəladır. Rədd edeyim bu, bu Ten Hagı çıxsın, getsin də. <coughs> Yollay, yollay, əsəbləşdim artıq. Gözəl insanlar hər vaxt olsun. Mənim adım İlkindir. Anti United İlkin yaza bilərsiz. Nə bilim, Anti Manchester İlkin yaza bilərsiz və s. hər vəylə xur. Yəni mən bu klubun üstündən bir dəfəlik vallahi billahi artıq xətt xət çəkirəm. Bu, yəni təbii ki, o normal rəhbərlik dəyişəndən sonra, texnik dəyişəndən sonra, hətta ondan sonra da bir müddət buraxmaq lazımdır bu komandanı. Belə komanda olmur. Bu komanda bu rəzalətdir, bunun başqası yoxdur. E, sonra da məsələn deyirlər, hey Kənan, ki, "Ağaqo, əmsallar hər şey deyil." deyir. Yaxşı, əmsallar değirdi, demirdi. O futbol biliyiniz nə göstərirdi? Bavariya udardı, Eintracht-ı. Əmsallar çıxardırdı da Bavariya udacaq. Vef qrupa attım, dedim ki, qardaş, 7 87 əmsal. Hətta 1 0 2 0 da çıxırdı, gözləirdim və oyun partda da hara getdi. Və paralel Unitedin çıxardığı oyuna bax. Bəs əmsallar hər şey deyil. Bournemouth-a çox güclüdür Uniteddən. Yaxşı, United başa düşdüm, Bavariya bəs? Nəsə, ona görə də bu verlişi belə çəkəcək. Əməllər Vəlad, Vəlad deyim ki, bizi Telegramda necə tapa bilərsiniz? Aşağıda link var, keçid eləyə bilərsiniz. Yəni azacıq videonu sürüşdürün aşağı, təsvir bölməsində video haqqındaki məlumat var və ya hətta ki bu səhifədən keçid eləyə bilərsiniz. TikTok-da isə ümumiyyətlə rahat tapa bilərsiniz. Elə eyni adından axtarışa versəz tapılacaq. Açacam bu gün oyunları, sizə sual verəcəm. Go Headless Outwreckdə oyun haqqında siz nə fikirləşirsiniz? Əmsallar nədir? Mən sizə deyəcəm. Özü çox qəribə oyundur, çox qəribə oyundur. Siz də futbol bilinizsən gedərsiniz, bəziləri kimki inanmır ki əmsallar belə elə. Deməli Go Ahead Eagles Utrecht oyunu haqqında. Hə, bu arada dünənki, yəni bundan biz indi bu güncə altı şənbə gün çəkirik videonu. E, şənbə günü videosundan gələn like-lara görə xüsusi təşəkkür. Var olun. Allah sizdən razı olsun. E, faydalı ola bildisə nə xoş bizə. Augsburg amma mən mənə çox pis əsəbləşdirdi həqiqətən də. Yəni nə bilim, çox qəribə oyundu. İnanılmaz qəribə oyun oldu. E, mən gözləməzdim, yəni həqiqətən də Augsburg-dan belə e, aciz vəziyyətdə olmasını. Ə, futbol birikdə hə, deyirdi, yəni. Yazılar axı bizə futbol. Bili. Futbol birikdə deyirdi ki, verdir 2-0-dacaq. Yəni Augsburg qurmayacaq. Augsburg. Go Ahead Eagles Utrecht. Sadəcə bir şey deyəcəm. 8 oyun çıxdı və heç birində ev uduzmayıb. Amma bu uduzmayıb məsələsini biraz aşağı. Deməli, çıxan hesablar arasında ciddi bir uçurum var. 3 qələbə çıxdı, 5 heçəcə. 3 oyun E Diviziya üzrədir, yəni Hollandiya liqası üzrə bu açılış oyunudur ə, R divizoya üzrə 3 oyun çıxdı. 2-0, 0-1 dən istə 6-1. Heş təhlili var. <laughs> Və o 0-0-lardan biri də Go Ahead Eagles Cambur oyunudur. Mm -hmm. Ba belə bir statistika, data adını necə qoysa qoyun. Bir az ehtiyatlı olmaqda fayda var. Yəni Go Ahead Eagles-a oyna... yəni açılış oyunudur. Bilirəm çoxunuzun əli uzanacaq bura. Mən heç bir mərci vermirəm bu oyuna ə bərabərtən geri ödənişdə inanmıram mən nəsə versin bizə 1.50 aha bu belə çıxar utreqdə udar sonra deyirsiz ki futbol biliyi belə gəldi belə getdi meşelen bruggə oyunu bruggəni tanıyırıq meşeləni də azadlıq tanıyırıq bruggəni çata, çatana 2-2 vurur bura gedir Allahın fərləsin görə hara qədər gedəcək 2-0dan oyun çıxdı 0-1 bu liqəyə adət yoxdur 2-6 hesaba bax 2-6 birbaşa bu liqəyə adəti var Bu hesab proqnozudur. Elə biz oyunun hansı istiqamətə getdiyini müəyyənləşdirmək istəyirik. Yəni bookmaker bu oyunu necə görür? O qlobal şəkildə bu həmsallar açılır. Yox idi qapçı. Yo işi çıxmışdı, gələ bilmədi qapçı. Deməli, izləyirdi amma oyunu. Tribonadan istəyirdi. Deməli, Zultu Varigəm Genko-nu digəri gəlmişdən həmin 12-6. Brugeni 2 topu yaxşıça götürə bilərik. Üstə də oxşuyur, açılış oyunudur, hə. Hə, Brugeni 2 topu 1:48 götürə bilərsiz. Meşeləndə tutalım ki, birin vurdu. Biraz ehtiyat eləmə, səfərdə oynuyurdu ya. Düzdür, Manchesterdə evində oynuyurdu. Nə oldu? 0-3. Yergi Yamşan 4-cü golu silmədilər. Sildilər, saymadılar. Sevinirlər yəqin. 0-4 deyil, ilahi yes. Deməli 2-5 üst qələbə Bruge 2-15dir. Və belə bir əmsaldır. Bu oyun haqqını da belə Bundesliga 2. Deməli dünən, yəni şənbə günü bu gün çəkir videonu. Ey, yox. Deməli çaşdırıcı olur belə şeylər. Deməli kənan bir kupon yazdım. 2.5 üstə 1.38 falan açılmışdı. Dedim bu 2.5 üstə getsə də Hamburqun qələbəsi belə çıxır da ssenari üzrə. Qardaş, Hamburq gəldi evində. Nə mənasız oyun oynadı. Komanda rəqib qırmızı aldı, bu da qırmızı aldı. Rəqib nə elədi, elə? o da elədi. Bir dənə rəqib gol vurdu, bu vurmadı da. Yəni onun elədiyindən eləyirdin də sən də. Mən üstdə oynamadım ki, 1.38 də bizə lazım deyil. Hamburqun ləbəsin götürüm. Qoy rahat arxayınım. O birsə oyunda korneri tutduq, üçün zərbələrini. Özə 9 yarımdan açmışdılar. Nə bilim, bu tərəfdən gol-gol tutduq. Hətta dəqiq hesabaq, burada biləsən hansı oyundu? Dedim ö dünən. 1-1-1-2 çıxır. Həmin oyun. Hə, 1-1-1-2 çıxır. Kaiserslautern oyunu. Gəldi 1-2 qutardı. Hamburg gəldi evində partdadır bizi gördü. Halbuki Hamburg evində çox güclüdü həqiqətən də. Nəsə güvənirdim həqiqətən o seçmə. Belə bir kuponumuz gəlmədi. Nəsə Fortuna Düsseldorf Holstein Kiel ilə oynayır. Komandaları tanıyırıq mı? Tanıyırıq. Holstein Kiel təhlükəlidir, Fortuna da təhlükəlidir. Fortuna evində oynayır. 1-90 açıblar, qonağa 3-25 açıblar. Maraqlıdır ki, deməli bir dənə oyun çıxdı cəmi Bundesliga 2 üzrə. 2-0. Ümumilikdə 4 oyun çıxır. Hamısı da evin qələbəsi. Andan sonra o yarı indi yaxşı. Cəmi bir dənəsi 2:0. Bu 2:0 bu oyundur. E, deməli, bunu Süliqa 2-dən. Düsseldorfun qələbəsi inşallah ki partlamaz, bərabərlikdən geri ödənəcək. Holstein Kiel təhlükəli komandadır dostlar, yerə gəlmişdən. Bunu izah eləməyə çalışıram. 1 manatlıq kupona Hol Düsseldorfun qələbəsi. Elversberg. Burda heç əslində əmsallara baxmayacaq edim. Elversberg bizə o qədər doğma yaxın komanda. Düzdür, Nuremberg təhlükəli komandadır, amma Nuremberg kubok oyunu oynayıb həftə içi və yorğundur. Çox yorğundur. Öz də yaxşı da oynamadı yerə gəlmişkən. Burda əmsallar baxdım nə göstərir bizə. indi deyəcəm, amma bu Elversbergin əlindən Nurembergə çətin kimsə alsın, o dərəcədə güvənirəm. indi baxır əmsal qalır əmsallara baxmaq. Yəni futbol bilirik belə. Mən futbol bilim belədir. Sizinki necədir bilmirəm. Elversbergi camaatda yer gəlmişəm mən tanıtmışam Azərbaycanda. Çox adam heç nadir çox az adam tanıyırdı. Almaniyada yaşayan adamlardır ki, mə o komandadır. <laughs> 3-cü liqada olduğunu bilirdim. Işte, Həş də 2-ci liqaya qalxıb. Adamlar 6-cı, 7-ci yerdədir. Əməlli başda oynayırlar. Çox qəşəng komandadır. Bəzən qırmızı kart planalırlar. İnşallah almazlar. Ağzımdan yerə altına aparsın. Deməli, ə, Bundesliga 2 üzrə 2 dən oyun çıxdı. 2-1-1-0. Okay, bunu qoyduq bir qırağa. Plus bir dən oyun çıxdı. Bundesliga 1 üzrə o da 2-1. Görək 2-1-in əmsalı nədir? 8.25. 1-0-ın əmsalı 10.25-dir. E, Qalarmı oradan bilmirəm. Ə deməli burda nə paralel. Elversbek bərabərlik geri dönüşlə 1.41 götürəlim. Elversbek inanmıram odursun. Çox yaxşı komandadır, özü də evində. Və belə çox yüksək əmsal yoxlamaq istəyirsə 3.90 əmsal. Yerigamishka Citynin oyununda bu gəlmişdi. Bir top fərqlə udar. Hansı oyunda yadıma çıxdı? Bir qardaş dəyərləndirilmişdi, indi yatma düş gəldi. Hətta mən orada demişdim ki, bu 3.90 çoxdur, ye. amma gəldi. Deməli Elversberg 1 top fərqlə udar. Yəni madəm ki 2-1, 2-1, 1-0 çıxır, ona güvənək. Oyunu da beynimizdə oynayanda sanki elə bir ssenari görürük. Hanza Rostock Schalke ilə oynayır. Deməli ikisinə də xal lazımdır hava su kimi. Yəni vallah bu oyunu başdı başına bıraxsalar, Kənan sevdiyi söz, bunlar səhərəkdə bir-birinə gol vuralar qırmızı kart olmasın. Əmsalları açıp baxıram qardaş. Nə çıxsa yaxşıdır. 4 oyun çıxdı və Bundesliga 1 üzü e, Bundesliga 2 üzrə bircədən oyun olub. Özü Hanza Rostock, Sankt Paul ilə, lider Sankt Paul ilə 1-0. Sanki Hanza Rostock oyuna aparacaq. 2.70 əmsalda maraqlıdır. Schalke adına görə açıblar o 2.30-u. Çünki qonşu pillələrdədilər. Sərf adına görə açıblar o əmsalları. Schalke çatanan 3 dənə top buraxır. Çox sağ ol canım. Deməli, burada da Hansa Rostock bərabərlik geri ödəniş bahası görə nə qədərdi? 1.95 olsun. Amma, amma burada əsas məsələlərdə mənim əsas seçmim. Bilirsiniz ki, bu korner yaxşı gəlir. Korner şey gəlmədi bu gün Kasimbosha. Mənim 270 əmsallıq kuponum yandı ona görə. Düzdür, orada başqa bir komanda da 10-10-ı davam eləyir. İndi ümidimi yüzmüşəm, amma 11-10 gəlib bir dənə o yandırdı. Nə isə. Bağsa nə demə, 2460 manat kim adam atmışdı. 460 üstü 480 manat nəsə sırf Kasımpaşa'nın kornerlərinə yola gəlmədi. Başqa vaxt korner oynadı, 7-də saxladılar. 6 gol oldu, kornərdən çox gol oldu. Deməli 10 korner olsa 144. Bunu götürəcəm, çünki Şalkeydə korner oynayır, Rostock də evində korner oynayır. Belə bir statistik olaraq, hətta deyimsə, 5.7 hənzə Rostockun korner ortalamasıdır. 6.1 Şar kənində. 12 kornər olsa, hətta bu bunu 10 yox, 11 yox, 12 kornər olsa 215. Bax belə. Bu oyundan da bu qədər. Atletico Madrid Almeria ilə oynayır. Oyun partlamasa, oyun partlamasa, gəlib bizim bəxtimizə düşməsə, gəlin sizə göstərəm. Atletico açdı 1-14. Hardadır o seçim? Forallar. Foralı oyun. Atletico 1 for ilə utsa, lazımdır sizə bu oyun. Atletico 1 for ilə utsa, Madrid Almeriyanı 1.46 əmsaldır. Yəni 2 0 çıxan hesablara baxın. 4 0, 5 0, 2 0, 2 0. Qəribədir. Amma Alməriya Təhəlişdə vura bilər. Atletico çox buraxır. Yəni bilməmdə, burada da buraxar yoxsa yox. Mən forasını götürəcəm. Everton, Chelsea. Maurizio Pochettino'nun Evertondan çox maraqlı bir statistikası var. 12 oyun oynayıblar və müxtəlif, yəni təbii ki, Tottenham var işin içində. Və Chelsea ilə yox, məncə oynamır. Əsas Tottenhamdır da təbii ki. Və Maurizio Pochettino'nun Evertona qarşı statistikasına baxın. 7 qələbə, 5 heçəcə. Deməli, Chelsea udmaz. Görək nə qədərdir bərabərlik gələr ödənişi? 1.62. E, 0-2 hesab proqnozumdur. Görək 0-2 nə verir? 0-2 12 əmsaldır. Everton da coşub düzdür, amma bilməm, sanki Chelsea partlayacaq bu oyun. E, belə, və keçirəm e, Fulham - West Ham oyuna. Fulham vs West Ham oynuna bağlı sadəcə bir şey deyəcəm. Bu əmsallarla Fulham həm Brightonu, 8 əmsallarla 2-1 udub. West Ham də zaten ilin əvvəlindən ancaq qolqol -qol oynayır. Bir dəfə desən qolqol oynamayıb. Qalan bütün oyunlar hamısı qolqol -qol olub. Fulham də bu axırıncı oyunu ki, partdadır. Bir zəhmət vursun da, xahiş edirik. Bir zəhmət vur. 1-58 qolqoldur. Bu belə bir seçim. Luton City oyunu haqqında əmsallar iki dəfə açılıb. Burada bir məsələ var. Lutonun Bu bunu keçən dəfə də dəyərləndirmişdik. Bilmirəm, hər dəfə hər dəfə olmur, e, başa düşürəm. Ən çox gol ikinci hissə. Özə necə oldu? O oyun qutardı, 4-3 qutardı Kənan, yoxsa 3-2? E, 4-3. Arsenal Luton oyunu. 1-ci taymda 3 gol vurulmuşdu. Məndə ən çox gol 2-ci taymda. 4 gol bundan sonra getdim yatdım zər durub baxıram getdim, 4 o gol olub ikinci hissədə. Bu belədir bir şey də olur amma oyun partdadır, əməllə baş partdadır. Mən burada bilisiz nədən qorxuram. Dünən yoxsa sıravi gün bizim Toğrul qardaşımızla ondan söhbət eləyib, dedim abi, Toğrul yoxsa Elvin hansı ikisindən birinə tez-tez söhbət eləyirlər lan. VIP qrupun üzvləridir. <coughs> Çox yaxşı yazırlar onlar da. Düdünmü abi? Bi sən nədən qorxuram? Luton OK-nda okay, hamı fikirləşir ki, Luton Arsanalı mələtdi də 3 dənə gol vurdu və sərvələ axır, nə bilim, çatana vurur az qala. Evində yaxşıdır, güclüdür. Dedim abi, birinci kəlməm oydu ki, City-ba burdadır. Mən City-yə oynaya biləcəm. O qədər oyun var. Gedib olar oynayaram. City burdadır artıq, bezmişəm. E, İyirəndir var artıq. Amma burada bir məsələ var ki, City partdiya bilər bu gün. Part div 4-5 dənəsini də vura bilər. Birinci tayımda belə gördünüz ki, Haaland hat-trick elədi. Ona görə mən bu oyundan uzaq duracağam. Mənə lazım deyil ə burada corner statistikasında gəlin elə bir tez bazar baxaq. Luton bilirəm ki, evində yaxşıdır cornerlərdə. Arsenal oyununda da demişdim və o da yeri gəlmişən gəldi. Statistik olaraq baxaq. Hə. 5.0 Lutondadır. 6.6 Citydədir. Cornerlərə baxaq, neçədən açıblar. 10 corner olsa, ki, burada Luton qapanar, City başlayacaq gəlmək ki, daha hara qədər? 3-4 oyun dalbadal yani bu da 5-ci oyun biabırsız olur axı. 9 korner olsa 1.38 lazımca sizə. 10-cu korneri olsa 1.71. Və belə bir variant. Oyunun düzü nədir? Düz odur ki, City dümdüz eləyir Luton'u. Özdə indiki vəziyyətdə ki, ona xal lazımdır. Clermont-Lille oyunu. Fonseca Lille hücum komandası və Clermont F Clermont evindəki Clermont F kampotu. <laughs> F Clermont'u. 5 oyunçuqdır. 2 dənə 2-1, 2 dənə 1-2, 1 dənə də 2-4. Nə o yazıq. Clermont-un potensialı varmı Lilə qol vurmağa? Var, bəli. Məsələn Monaco kisin vurmuşdur hətta. Qol-qol 1.80. İstəyirsiz üst götürün. Üst 2-dir. Qorxuram bir-birdə qalaq. Qol-qol. Belə. Clermont-un bir qolu görək nə qədərdir? 1.51. Va belə. Stuttgart-Leverkusen Oy statistik olaraq baxırsan, bir tərəf ya, nə nə izah eləyəm burada. Stuttgart Leverkusen artıq həşi bəllidir də. Hə? Bu oyunun gol-qolu üstü çox düz deyil sizcə? Həddindən artıq düz deyil. E, Düzdür, açıblar, 5-5 üstə qədər açıblar. Məndə çıxan hesabların hamısında bax bu olub. 3-5-6. Mən 6 oynasam o oyun 7 gol olacaq orada. <laughs> Deməli Ola, niyəsə mənə bu oyun 2-3 gol aralığında kimi gəlir. Bax belə. Amma o 2-3 gol aralığı da məncə üstdə qalacaq. Yəni onun demək istəyirəm 3 top. Yəni bu oyunun zaten düp bə düzü gol gol 2.5 üstü, vallahi. Bu oyunu basıb siz də mənim başımda yisələr, futbol qatdirlər sadəcə. Futbol bilir, hə, burada 3.5 üst deyir. Time-da 1.5 üst deyir. Zaten hər ikisi time-da vurmalıdır ev, xüsusilə də Liverpool özü ümumiyyətlə 13 oyunundan 12-sində Liverpool özü hər iki tayımda vurub. Tottenham həm Newcastle götürməyəcəydim bu oyuna, amma götürdüm. Niyə görə? Tottenham həm də bezdirib bir az. Amma çıx deməli çıxan hesablara baxın. Sadəcə çıxan hesabları deyəcəm. Başqa də oyun çıxmır. Ancaq bunlar. 3-1, 4-3, 2-1, 3-1, 4-2, 4-2. Və fikir verin ev udub stabil və buraxıb və 2-5 üst olub. Baxaq görək bizə nə verir bookmakerlər. 2-5 üst. Totona mümkün topu 1.74. Olsun, baş belə. Mən çıxan hesabları zaten dedim, təzədən təkrarlaya bilərəm. 3143 21 31 42 42. Toton həmin qələbəsi də sanki i gəlir. Bərabərlikdən geri döyüşdə götürmək olar, sadəcə mənim Newcastle-la bəxtim gətirmir. Totona bərabərlikdən geri döyüş 1.55. Belə Marsel, Marsel, Marsel. Barsel dedim yadıma Wolfsburg düşdü. Va Wolfsburg vurmadı tamında. Hətta oyunda vurmadı. Qalibi oyunu idi o da. Çox qəribə oyun idi. Marsel görək yenə də taymda vuracaq mı? Baxaq görək birinci hissə dərhal düşür aşağı. Birinci hissədə Marsel vursa, oy, yox bu deyil, bu deyil. Üzr istəyirəm. 1.62. Oyun haqqında nə fikirləşirəm? 2 dənə hesab çıxdı dostlar. 1.122. Sanki oyunun qol qolu var. 1.64. Yaxşı. Oyunun x-i də var. Biraz uçaq qol qol x. Əmsalına siz baxarsınız, zəhmət olmasa. Və sonuncu oyunumuz dostlar. Roma Fiorentina Çox qəribədir. Mən bilisiz, Roma sevmirəm, oynamamğı sevmirəm. Düzü, zaman-zaman mərzələrimizi ideal gətirib Roma-ya qələbə həmsal açılıb. 1-0, 2-0. İnanmıram bu Fiorentina qarşıma almaram, amma qarşıda Roma var. 1-0, 2-0 va bunlar çıxır. Ə məsələ budur ki, məsələ budur ki, bunlar həm də corner komandası da xahi statistik olaraq da baxa bilərsiz. 8-ci corner 1.37-dir, 9-cu e, hə 9-cu 1.71-dir. Ötən videoda bir dənə 5-ci gün videosunda Lansın cornerini seçmişdik. 7-dən açılmışdı və düz 7-də dayandı. Bunun adı nədir? Gəldi. Yox, əlbəttə ki. Düz 7-də dayandı. 1.27 dəmsalı. Nə hikmətsə. Bu belə dostlar, ə, mənim seçimlərim bunlar idi. Təbii ki, biraz üstündə işləyəcəyik. Ə, gün ərzində paylaşımlarımızı eləcəyik Telegram kanalımızda. Hamiya bol şans, uğurlar. Allah həmanət olun. Nə yaxşı ki varsınız. Layklarınızla like dəstəy olsa sevinərik. Allah həmanət olun. Uğurlar.